axşamınız xeyir. İyun ayının 17-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 14-19, gündüz 27-32 dərəcə isti arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 7-12, gündüz 13-18 dərəcə olacaq. Göyçə mahalında hava yağıntılı keçəcək. Gecə 10-13, gündüz 15-17 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 14-17, gündüz müsbət 21-26 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşqəsən Qədəbəydə temperatur gecə 7-12, gündüz 13-18 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuzda, Qıstafada bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı olunur. Gecə 15-19, gündüz müsbət 25-30 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında havanın temperaturu gecə 16-21, gündüz müsbət 29-34 dərəcə arasında dəyişəcək. Şəki, Zaqatala bölgəsində gecə 15-18, gündüz 25-28 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlər gecə 14-18, gündüz 30-33 dərəcə istini göstərəcək. Quba-Xaçmaz bölgəsində gecə 14-19, gündüz müsbət 22-27 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 15-20, gündüz 25-30 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın yağmursuz keçəcəyi bildirilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-22, gündüz müsbət 25-30 dərəcəni göstərəcək. Gəncə şəhərində ara bir yağış yağacağı ehtimalı olunur. Gecə 19, gündüz 29 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən VIP House mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.